Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə günün kriminal xülasəsinə nəzər salaq. ...83 yaşlı qadını evində qətlə yetirdilər. ...83 yaşlı qadın, baxın, gördüyünüz bu mənzildə, 46 saylı mənzildə yaşayırdı. Oğrular Poç məntəqəsinin dəmir barmaqlıqlarını qıraraq dəmir seyfi oğurladılar. Hadisəni törətmiş Biləsbər şəhər sakini Sərvərli Sərvər Mübariz oğlu maddi sübutla birlikdə yaxalanaraq rayon polis şöbəsinə gətirilmişdir. Qadına qarşı soyğunçuluq, əl çantasını əlindən aldılar. Narkotik vasitəni yarımtikilidə gizlədən keçmiş məhkum yenidən saxlanıldı. Qalan hissəsini də gizlətmişdim. Biləsuvarda 3 nəfərin ölümü, 2 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Yeni Ələt-Astara magistral yolunun 94-cü kilometrliyində Biləsuvar rayonu ərazisindən keçən hissəsində baş verir. Mikroavtobus idarə etməni itirərək aşırıb hadisə nəticəsində Bakı şəhər sakinləri Dəmirov Pürüzə xanımı İnulla qızı və Həşimova Elnara Hüseynağa qızı hadisə yerində dünyalarını dəyişiblər. Avtomobildə qalan yaralılar xəstəxanaya çatdırılıb. Onlardan biri 53 yaşlı Abşeron rayon Hökməli qəsəbə sakini Əliyeva Elmira Ağasəfər qızı xəstəxanada keçinib. Hər iki xəstə ağır kəllə beyin travması, döş qəfəsinin travması. Komatoz və soparaz vəziyyətdə şöbə daxil olmuşlar. Digər iki yaralı, sürücü Bakı şəhər Biləcəri qəsəbə sakini Dəmirov Vəli Baxışoğlunun vəziyyəti ağır olduğundan o reanimasiya şöbəsinə yerləşdirilib. 16 yaşlı Həşimov Qəyyum Dəyanət oğluna isə ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Bakıda qətl hadisəsi baş verib. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. 83 yaşlı qadın qətlə yetirilib. Hadisə baş verən ünvandayı Xətai rayonu İnqilab İsmayılov küçəsi 52 ünvanında. Gəlib çatdıq hadisə baş verən ünvana mərhum 83 yaşlı qadın, baxın, gördüyünüz bu mənzildə 46 saylı mənzildə yaşayırdı. Aldığımız məlumata görə qadın illərdir ki, burada tək qalıb. Ahıl yaşlı qadının 3 gündür ki, evindən səs gəlmədiyini görən qapı bir qonşusu mərhumun oğluna xəbər verib. Anasının yanına gələn oğul gözlərinə inanmayıb. Mərhum Patimat Kudrayevanın baş və boğaz nahiyəsinin kəsilmiş xəsarətləri ilə meyid aşkarlanıb, qadının qətlə yetirildiyi ortaya çıxıb. Qonşulardan aldığımız məlumata görə mərhum illərdir ki, söz gedən ünvanda öz evində tək yaşayır. 3 oğul övladından ikisi xaricdə, biri isə Bakıda yaşayır. Patimat Kudrayevanı qətlə yetirən şəxs və yaxud şəxslərin axtarışları davam etdirilir. Faktla bağlı Xətai rayon prokurorluğunda cinayət işi açılıb. Hürü Əliyeva, Elgün Ümmətov, Spoiz. Gecə saatlarında bir saylı poçt məntəqəsindən dəmir seyfi uğurlamaq istəyən şəxslər yaxalanaraq polis şöbəsinə gətirilib. Gecə saatlarında rayon ərazisində xidmət aparan rayon polis şöbəsinin post patrul xidmətinin əməkdaşlarının diqqətini çəkən VAZ-2107 markalı avtomobilə baxış keçirilib. Baxış zamanı avtomobilin yük yerində qoyulan dəmir seyfin oğurluğu olduğu müəyyənləşib. Məlum olub ki, həmin seyf Biləsuvar poçt filialının bir saylı poçt məntəqəsinə məxsusdur. Sürücü rayonun Zəhmətabad kənd sakini Aqil Bünyadov və sərnişini Səməd Vurğun küçəsində yaşayan Sərvət Sarıvəlli saxlanılaraq polis şöbəsinə gətirilib. Araşdırma zamanı aydın olub ki, oğrular poçt məntəqəsinin dəmir barmaqlıqlarını qıraraq içəri daxil olublar. Poçtdan içərisində sənədlər və zərflər olan bir ədəd seyf, bir ədəd printer, bir ədəd dekoder oğurlanıb. Hadisəni törətmiş Biləsbər şəhər sakini Sərvərli Sərvər Mübariz oğlu maddi sübutla birlikdə yaxalanaraq rayon polis şöbəsinə gətirilmişdir. Faktla bağlı araşdırma aparılır. Hürə Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoiz, Biləsuvar.
Yasamal rayon polis idarəsi 29-cu polis şöbəsinə müraciət edən paytaxt sakini olan bir qadın Əsəd Əhmədov küçəsi 8 ünvanında yerləşən paltar mağazasının qarşısında tanımadığı şəxsin onun içərisində 1800 manat olan əl çantasını uğurladığı barədə məlumat verib. Yasamal rayon polis idarəsi və 29-cu polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Masallı rayon sakini Emin Məmmədov saxlanılıb. Onun ətrafında aparılan tədbirlər zamanı paytaxt sakinləri Şamxal Zülfüqarovun cibindən 983 manat, Bəhruz Qasımovun cibindən 1130 manat və daha bir qadının çantasından isə 440 manat uğurladığı məlum olub. Qeyd olunan faktlarla bağlı Yasamal rayon polis idarəsinin İstintaq şöbəsində cinayət işi başlanılıb. Sabunçu rayon polis idarəsi 14-cü polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər məhkum olunmuş paytaxt sakini Əfqan Məmmədov saxlanılıb. Bölmədə onun üzərinə şəxsi axtarış aparılan zaman 2,618 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Əfqan Məmmədovun Maşlağa qəsəbəsi Mirəliyev küçəsində yerləşən yarım tikilidə gizlətdiyi ona məxsus 510 qram heroin də götürülərək istintaqa təqdim edilib. Gündə gəlirdim, bir damcı bir damcı götürürdüm də. Çıxarın zəhmət olmaz. Açın mısın? At. Saxlanılan şəxs narkotik vasitəni bir müddət əvvəl tanımadığı şəxsdən şəxsi istifadəsi üçün aldığını bildirib. 4 ay bundan qabaq almışdım, gündə indi biraz istifadə edirdim. Söküntü bir yer var orada ki, 2 gündən bir, 3 gündən bir gəlirdim, indi nə qədər lazımdır mənə, 3 gündür götürürdüm, gedirdim. Faktla bağlı bölmədə toplanan materiallar araşdırılması üçün Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır, odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün eyni saatda, eyni məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.